علي فصاحة علي بلاغة علي كرامة مولا علي شجاعة علي شهامة علي رشادة مولا. Qadınların Mədəni İctimai Şurasının üzvləri ilə görüşdə çıxışlar. 14 yanvar 1992-ci il. Müsəlman qadınların ailə problemlərinin həlli yolları. Qadınların ən mühüm problemi təəssüf ki, ailə daxilindəki problemdir. Təəssüf ki, bəzən müsəlman qadının hörməti, məqamı və hüququ görməzliyə vurulur. Müsəlman xanımın coşqulu qadınlıq duyğularından istifadə edərək, onun hüquqamı ondan əsirgənir. Bunu düzəltmək lazımdır. Bununla məşğul olmaq lazımdır. Mən dəfələrlə demişəm ki, bu işin mühüm bir hissəsi qanunverici orqanda çalışanların işidir. Başqa bir mühüm hissəsi də qadınların özlərinin öhdəsindədir. Əvvəla təhsillə, din bilgiləri və elm öyrənməklə, kitab və mariflə, tanış olmaqla, kitabla ünsiyyətdə olmaqla mümkündür. Əsas bir hissəsi də İslamın ailədə müsəlman qadın və ümumiyyətlə qadın üçün nəzərdə tutduğu hüquqları bilmək səbəbindəndir. Əgər İslamın işarə etdiyi bu yoldan istifadə olunsa və o yol keçilsə, şübhəsiz, tarix boyu müxtəlif cəmiyyətlərdə, o cümlədən təəssüf ki, müsəlman cəmiyyətlərində qadına rəva görülən zülümdən əsər əlamət qalmayacaq. Hürmüzqan vilayətinin qadınları ilə görüşdə çıxışdan 18 fevral 1998-ci il İslam Cümhuriyyəti qəzeti. Ailədə qadın probleminin həlli. Əlbəttə, ailə məsələsi çox əhəmiyyətlidir. Doğrudan da qadının probleminin düyününü açın. Görün, əsas düyünlər hardadır. Mühüm düyünlərin biri ailədədir. Gedin görün, ailələrdə vəziyyət necədir? Sizin özünüz də bilirsiniz və görürsünüz. Görün, bu anormal halları nə vücuda gətirir? Onun köklərini tapın. Uzun müddətli layihələr hazırlayın ki, bu xoşa gəlməz hallar aradan qaldırılsın. Analıq, xanımlıq, ev və ailə məsələsi olduqca əsas və çox mühüm və həyati əhəmiyyət daşıyan məsələlərdəndir. Bizim bütün layihələrimizdə ailə əsas olmalıdır. Siz əgər tibbdə və ya hər hansı bir sahədə ən böyük mütəxəssis olsanız, amma ev xanımı olmasanız, bu sizin üçün bir nöqsandır. Evin xanımı siz olmalısınız. Əgər bu barədə kamil olmayan bir bənzətmə işlətsək, gərək kraliça bal arısına bənzədək. Ailə elə bir yerdir ki, orada duyğu və hisslər inkişaf etməlidir. Uşaqlar məhəbbət və nəvaziş görməlidirlər. Ər kişi olduğundan onun xarakteri qadına nisbətən daha xamdır. Bəzi meydanlarda zəifdir, daha tez sınır. Onun yarasının məlhəmi yalnız və yalnız həyat yoldaşının nəvazişidir. Hətta ananın nəvazişi ilə yox. Bu həyat yoldaşı böyük bir kişi üçün ananın öz kiçik uşağına gördüyü işi görür. Diqqətli xanımlar bu məsələni bilirlər. Əgər bu duyğular evin əsas mərkəzinə, yəni evdar xanıma ehtiyaclı olmasa, ailə mənasız bir formaya çevriləcək. Qadınların Mədəni İctimai Şurasının üzvləri mütəxəssis həkimlər və məmurlarla görüşdə çıxışdan 25 dekabr 1991-ci il Analıq və övlad tərbiyəsi missiyası. Gələcək nəslin yetişdirilməsində anaların əsas rolu. Qadın ailənin əsas sütunu və əsas elementidir. İslam ailə daxilində qadının roluna çox əhəmiyyətli yanaşır. Çünki qadının ailəyə bağlandığı və övladların şəfqətli ana qucağında tərbiyə aldığı cəmiyyətdə nəsillər uğurlu və rəşadətli olacaq. Öz şəfqətli və mehriban qucaqlarında övlad tərbiyəsi işini digər işləri yerinə yetirmək bəhanəsi ilə buraxan analar böyük zəhv eləyirlər.
insan tərbiyəsi üçün ən yaxşı yol budur ki, ananın şəfqətli və məhəbbətli qucağında böyüsün. Öz övladlarını bu ilahi nemətdən məhrum edən qadınlar əslində özlərinin, öz övladlarının və cəmiyyətin ziyanına işləmişlər.